Buraxılışımız davam edir. Azərbaycanda pensiya yaşının azaldılması yenə gündəmə gəlib. Artıq xeyli müddət ki, müzakirə olunan bu məsələ bir daha aktuallaşıb. Əsas odur ki, pensiya yaşına çatanlar nə düşünür? İş insanın həqiqətən mi cövhəridir? Yoxsa cövhəri də, işi də 60 yaşda kənara qoymaq daha yaxşıdır? Bu məsələ ətrafında əməkdaşımız Zeynəb Mirzəyeva ekspertlərlə söhbətləşib. Milli Məclisin dünən keçirilən iclasında pensiya yaşının azaldılması təklif olunub. Ölkədə ortalama yaş həddinin yüksək olmadığını nəzərə alsaq, pensiya yaşının aşağı olması zərurəti ortaya çıxır. Elə ictimai rəy də indiki pensiya yaşını qəbul etmir. Mənə elə gəlir çoxsu yaşın az olmağını tərəfdarıdır. Bəzi ölkələrdə ya 63-dən aşağıdır və yaxud da ki 65-dirsə, orada insanın orta ömürlük yaşı 83-88 arasıdır. Bizdə isə o qədər deyil, bizdə harası 70-dir, 71-dir belədir. Həcə bu 60 olaydı, pis olmazdı. Mən oca pensiyanı yerəm, mən oca alıram o pensiyanı. Ancaq mənim ətrafımda iç yoldaşlarımı görürüm ki, qan diləmir. Pensiya yaşı 55 olsa daha yaxşıdır. Əlbəttə, xəstə də var, sağlam da var. Bu qədər yaş, bəlkə çox yaşa çatmayacaq. Hər halda 60 olsa daha yaxşı olar. Niyə? İndi Azərbaycanda hələ yaş həddi çox yüksək deyil. Hər adam o yaşa çata bilmir. O 65 yaşa çata bilmir, 70 yaşa çata bilmir. Ona görə də yaxın ki, yaxşı olardı ki, 51 qadınlar üçün olsun, 55 kişilər üçün. Milli Məclisin üzvü Fəzailə Axamalı kişilər üçün pensiya yaşının 60, qadınlar üçünsə 55 yaş təyin olunmasına təklif edir. Onun sözlərinə görə pensiya yaşının təyin olunması zamanı sosial məqamlar diqqətdə saxlanılmalıdır. Vaxtilə qadınlarda 55, kişilərdə 60 yaş həddi var idi pensiyalarda. İndi bir daha qaldırılır 63-65 yaşına. Əlbəttə, mənə gəlir ki, bu real bir yanaşma deyil. İnsanların həyat şəraitini, həyat tərzini, bütün bunların hamısını analiz edib çox doğru və düzgün, optimal bir rəqəmi müəyyənləşdirib, onun üzərində dayanmaq lazımdır. İctimai rəy də bəllidir, təklif də. Bəs bu təklifi reallaşması üçün şərait varmı? Azərbaycanın indiki vəziyyəti ona imkan verir ki, Azərbaycan hal-hazırda pensiya yaşını indirə bilsin. Ümumiyyətlə, əhalinin strukturuna baxanda görürük ki, Avropada əhalinin orta yaşı 41 yaşın üzərindədir. Azərbaycanda isə bu 32-33 yaşda orta yaş. Azərbaycanda əhalinin strukturunda gənclərin də payı çoxdur. Yəni, Azərbaycanda əhalinin yaşlanması problemi yoxdur hal-hazırda. Təklifə ictimai rəy nəzərə alınıb alınmayacağını isə zamanla görəcəyik. Zeynəb Mirzəyeva, Nurlan Şahbazov, Space Xəbər.